mənim ürəyimdə, yara dərində. Əl vurma, yaram qana yar əzizəm. Onsuz da taleyin yükü ağırdır. Sevən dərdimi anlayan əzizəm. Dərdlərim artır, hər gün heç azalmır. Göz yaşım sel kimi axır dayanmır. Bu qəlb səni günüm unudanmır. Ürək uşaq tək ağlayar əzizəm. Günəşi olmayan səhərəm indi, həsrətin odunda ürək isindi. O günlər gözümün önündən keçdi. Xatirəm bulaqdı, sağlar əzizim. Bəkir sənin üçün hər gün ağlayıb, könlünü həsrətlə hər gün dağlayıb, sənə gələn yollarını bağlayıb, həsrətindən mənə dağlar əzizim.